ora düşməməlidir. Özünüz bilirsiniz düşməməlidir. Də. Ora düşməməlidir. Ar- bu tərəfə Bu da sağ olsun. Niyə? Yox. Özə gənimət sözünü çalışır istifadə edə. Döyüşlərdə bəli, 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 bəli. Piyadan döyüşməsi ilə yanaşı. O gün orada burada durmuşsun. Keç orada gir yarıya qədər içəri. Həmin cür səkəcək. Bunun üstündə iş var. Vertolyot sola düşməsi bir zəhmət olar. Ola bilər.